Abşeron rayonunda yeni istifadəyə verilmiş yaşayış kompleksinə köçürüləcək məcburi köçkün ailələr arasında püşkatma keçirilib. Sumqayıtdakı mədəniyyət evində təşkil edilmiş püşkatmada qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində yaradılmış komissiyanın üzvləri və məcburi köçkün icmalarının nümayəndələri iştirak edib. Abşeron rayonunun ərazisində 1000 məcburi köçkün ailəsi üçün salınmış yeni yaşayış komplekslərindəki mənzillərə də köçürülmə qəzalı yararsız tikililərdə məskunlaşanlardır. Püşkatmadan sonra bir qrup məcburi köçkün ailələri Dövlət Komitəsinin ayırdığı nəqliyyat vasitələri ilə yaşayış kompleksinə köçürülməyə başlanılıblar. Qeyd edək ki, Abşeron rayonu ərazisindəki yeni kompleksdə mənzillərin 167-si bir otaqlı, 536-sı iki otaqlı, 302-si isə üç otaqlı və dörd otaqlıdır. Ərazidə sakinlərin asudə vaxtlarını səmərəli keçirmələri üçün iki istirahət güşəsi yaradılıb, uşaq meydançası quraşdırılıb. Qəsəbə bütün zəruri infrastruktur obyektləri ilə təmin edilib. Sizə bina 7, məzun 35 çotaqlı yaşayırsınız. Yaşayırdıq beton zavod ərazisində. Uçuq sökük yerlərdə idi. Evlər çox acınacaqlı idi. Prezidentimizə, Mehriban xanıma çox minnətdarıq. Allah ona kömək olsun ki, bizi bu acınacaqlı vəziyyətlərdən qurtardı. Yeni tikilmiş binalara köçürüləcəyik. İnşallah Allahın köməkliyinə, püşkatmada köməkliyinə keçiriyoraq. Püşkatmada bizə də mənzil düşdü. Acıq ağır şəraitdə yaşayırdıq. İnzibati bir bina idi. Qışda uşaqlar rəmatizm idi, soyuq idi. Cənab prezidentə və Mehriban xanıma dərin təşəkkür edirəm. Məcburi köçkünləri də öz diqqət qayğısında saxlayıb və buna görə də ailəmiz adından, şəhər ailəsi adından dərin təşəkkürümüzü bildiririk. Püşkatmaya start verildi. Əsasən ağır vəziyyətdə, çətin vəziyyətdə yaşayan məcburi köçkünlər komitənin daxilində fəaliyyət göstərən komissiya tərəfindən araşdırılıbdır. Qəzalı vəziyyətdə yaşayan məcburi köçkünlər, ağır vəziyyətdə yaşayan məcburi köçkünlərə bu gün püşkatma nəticəsində ev veriləcək. Püşkatma nəticəsində məcburi köçkünlər özlərinin binalarını, mərtəbələrini və mənzillərini seçdilər.